Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Ümumi təhsil müəssisələrinin təmayül siniflərinin 2021-2022-ci tədris ili üçün nümunəvi tədris planları təsdiq edilib. Redaktorumuz xəbər verir ki, bununla bağlı Təhsil Naziri Emin Əmrullayev əmr imzalayıb. Əmrə əsasən, ümumi təhsil müəssisələrinin təmayül siniflərinin 2021-2022-ci tədris ili üçün nümunəvi tədris planları və tədris planlarına dair qeydlər təsdiq edilib. Əmrin icrasına Nəzarət Nazir Müavini Firudin Qurbanova həvalə olunub.